Quru qoşunlarının 2024-cü il üzrə hazırlıq planına uyğun olaraq komanda hərbi hissələrinin snayper bölükləri və snayper ixtisaslı hərbi qulluqçuları ilə ixtisas toplanışı keçirilib. Müdafiə Nazirliyindən məlumat verilib ki, toplanış çərçivəsində praktiki vərdişlərin və atəş açma bacarıqlarının daha da təkmilləşdirilməsi məqsədi ilə hərbi qulluqçular snayper tüfənglərindən müxtəlif epizodlar üzrə praktiki atış çalışmaları yerinə yetiriblər. Atəş mövqeyinin tutulması və silahın döyüş vəziyyətinə gətirilməsi, şərti düşmən hədəflərinin aşkar olunaraq məhv edilməsi üzrə tapşırıqlar yüksək peşəkarlıqla icra edilib.